Məhərrəm ayı İslam təqvimi ilə yeni ilin ilk ayı hesab olunur. Məhərrəm ayı bütün dünya müsəlmanlarının hörmətlə yanaşdığı müqəddəs və möhtərəm aylardan biridir. Bu ayda bir çox şərtlər var ki, onların arasında savaş etmək, müharibələrə qoşulmaq, səhər və axşam namazları arasındakı vaxtda şadyanalıq etmək kimi əməllər məqbul hesab edilmir. İlahiyyət İnstitutunun direktoru, İlahiyyət üzrə fəlsəfə doktoru Ceyhun Məmmədov deyir ki, bu ay İslam tarixinə döyüşlərin qadağan edildiyi ay olmaqla yanaşı, həm də İslam Peyğəmbərinin nəvəsi İmam Hüseyin, onun 72 nəfərdən ibarət silahdaşı və ailə üzvlərinin şəhadətə yetişdiyi Kərbəla faciəsi ilə düşüb. Bu hadisə bütün müsəlmanları üzən və onlar üçün kədərli olan bir hadisə oldu. Yəni Peyğəmbərin nəvəsi İmam Hüseyin Kərbəlada qətlə yetirildi və o dövrdə də müsəlmanların çoxu bu hadisəni çox hüzünlə və kədərlə qəbul etdilər və o dövrdən başlayaraq da bir çox müsəlman ölkələrində bu hadisə qeyd olunur. Bu hadisənin böyük mənəvi, fəlsəfi tərəfləri var. Bir tərəfdən müsəlmanlar bu hadisənin baş verməsinə görə hüzün keçirirlər. Bu hadisəni törədənləri qəti şəkildə qınayırlar və eyni zamanda da bununla yanaşı da bu hadisələr, Kərbəlada baş verən hadisələr bir şəhidlik məktəbidir, şəhidlik bir nümunəsidir. Ceyhun Məmmədovun sözlərinə görə 680-ci il 10 oktyabr tarixində baş verən bu hadisə haqsızlığa qarşı mübarizənin təcəssümüdür. Aşura mərasimi müsəlmanlara sevdiyi dəyərlərdən, ideallardan ötürü ölməyi, yad illərin işğalına qarşı savaşmaq əzmi və digər humanist eyni zamanda qəhrəmanlıq dəyərlərini aşılayır. Zaman-zaman biz televiziyada bunu görürük ki, bəzi ölkələrdə bu hadisələr xoşa gəlməz tərzdə keçirilir. Ancaq Azərbaycan bir çox məsələlərdə olduğu kimi bu məsələdə də bir nümunəvi mövqe nümayiş etdirdi. Qan vermə aksiyaları ilə və artıq bu aksiyaları Türkiyə, İran da və digər ölkələr də Azərbaycandan nümunə götürərək həyata keçirirlər. Bugün Azərbaycanda bir çox başqa bölgələrdə görünən insanların özlərinə, bədənlərinə xəsarət yetirməsi ki, bu İslam dini tərəfindən qəbul olunmur hallar yoxdur. Bunun yerinə qan vermə aksiyaları keçirilir və minlərlə insan bu qan vermə aksiyalarında iştirak edirlər və bu həyat xilas olunur. Həzrət Hüseynin də əsas missiyası bundan ibarət idi. O, İslam cəmiyyətinin xilasını, İslam cəmiyyətinin də haqqın, ədalətin bərpası üçün mübarizə aparmışdır və bu da Kərbəla şəhidlərinin ruhuna ən uyğun olan qeyd etmə şəklidir. Aqil Şirinov deyir ki, Məhərrəm ayı mahiyyəti etibarilə sülh ayıdır. Kərbəla şəhidlərinin qəhrəmanlıqlarını anmaqla yanaşı, müsəlmanlar hər zaman olduğu kimi bu ayda da dedikodu, münaqişə, kimisə incitmək, xətrinə dəymək kimi əməllərdən, fitnədən uzaq durmalıdır. Aris Tarverdiyev, Atababa Vəliyev, ATV Xəbər.